Ölkədə neft sektorunun əsas alternativi hesab olunan kənd təsərrüfatının təkmilləşdirilməsi və inkişafı istiqamətində daha bir addım atılır. Söhbət elektron kənd təsərrüfatı sisteminin yaradılmasından gedir. Yeni sistem təsərrüfatçılara Respublikanın aqrar vəziyyəti ilə bağlı vahid bazadan məlumat əldə eləmə imkanı verəcək. Samuqda da fermerlərin elektron qeydiyyatı aparılır. Ölkə prezidentinin tapşırığına əsasən yaradılan elektron kənd təsərrüfatı sistemi kənd təsərrüfatı məhsullarının istehsalçısı olan hüquqi və fiziki şəxslərə işlərini daha səmərəli qurmağa və istehsal etdikləri məhsuldan yüksək mənfəət əldə etmək imkanı yaradacaq. Belə ki, təsərrüfatçılar elektron sistemdə qeydiyyatdan keçərək şəxsi kabinetə malik olacaqlar və il ərzində mülkiyyətlərində olan torpaq sahəsinin əkin cədvəlini və istehsal edəcəyi məhsullar haqqında bütün məlumatları şəxsi kabinetində yerləşdirəcəklər. Bununla ölkədə bu sahə üzrə fəaliyyət göstərən digər istehsalçılara istehsal etdikləri məhsullar, əkin sahələrinin miqdarı, ümumiyyətlə əkinlərin konyunkturasını müəyyən etmək üçün və Respublikada kənd təsərrüfatı siyasətini həyata keçirməkdə dolğun informasiya əldə etmək imkanı verəcək. Bu, artıq kənd təsərrüfatında istehsalın nizamlanmasını təmin edəcək ki, istehsalçı hansı bitkini əkərkən artıq qərar qəbul edə biləcək ölkə üzrə bir belə əkilifdir və bundan artıq əkilməsi ölkədə həmin məhsulun qiymətdən aşağı düşməsinə səbəb olacaq. Həm qiymət balansı yaranacaq, həm məhsulun özünü təmin etmə səviyyəsi yüksələcək əhali üçün. Digər tərəfdən dövlət olaraq hansı məhsulların idxalı və yaxud da ixracınla bağlı proqramların tutulması üçün çox ciddi bir dönüş yaradacaqdır. Bununla yanaşı, elektron kənd təsərrüfatı sistemi dövlət büdcəsi vəsaiti hesabına verilən subsidiyaların, habelə mineral kübrələrin, biohomusun və pestisitlərin güzəşlə satışı sahəsində şəffaflığın təmin olunmasında mühüm rol oynayacaq. Yeni sistem istehsalçılara subsidiyaların verilməsini də tamamilə asanlaşdıracaq. Artıq elektron kənd təsərrüfatı sisteminin yaranması bizim köhnə qaydada insanlara, istehsalçılara subsidiya verilməsini tamamilə asanlaşdıracaqdır. Artıq elektron sistem üzərindən onların əhdikləri məlum olduğuna görə və ona uyğun olaraq subsidiya sisteminin artıq Kənd Təsərrüfatı Nazirliyində subsidiyalarında təkmilləşdirilməsi, daha əl çatan olması və daha səmərəli olması üçün tədbirlər görülür və sonda bütün bu elektron sistemin yaranması həm istehsalçı üçün, həm dövlət üçün bu işlərin daha asan aparılmasına şərait yaradacaq. Biz sakinlər, bu fermerlər, yəni əkdiyimiz torpaqları, yəni gələcəkdə də biləcək nə hansı bir məhsullar əkəcək, bol-bol məhsullar götürür əlməkdən ötərin. Yəni sənədlərimizin, dövlət aktlarımızın elektron portala düşdüyü üçün çox minnətdarımızı bildiririk. Biz fermerlər üçün də böyük çox gözəl, xoş günlər olacaqdır. Yəni gələcəkdə bol-bol məhsullar götürmək üçün. Artıq Samuqda 5 gün ərzində 1000-ə yaxın fermer qeydiyyatdan keçirilib. Ümumilikdə isə ölkə üzrə bu müddət ərzində 60.000-ə yaxın aqrar istehsalçı qeydiyyat alınıb. Elton Cabbarlı, Emin Məmmədzadə, Samuq.